Səbirliyə ümumiyyətlə mən analiz edirəm könül tez-tez. Bax, ötən əsrin əvvəllərindən, tutaq ki, Azərbaycan xanımının bugünə kimi, təxminən bir əsr ərzində keçdiyi inkişaf yolu. Keçdiyi inkişaf yolu. Əgər tutaq ki, Sovet cəmiyyəti, Sovet mühiti xanımların sərbəst işləməsinə, təhsilinə çox güclü təkan olub. Məsələn, musiqi sahəsində mən analiz edirəm, bizim nə qədər iklərimiz olub. Tutaq ki, Şəfiqə Axundova ilk xanım bəstəkar, hansı ki o opera yazan. Bayaq mən onu vurgulamaq istəyirdim ki, Azərbaycan seçilib digər ölkələr. Piyanoçular, xalçaçılıq, yəni incəsənət sahəsində, nə incəsənət, elm sahəsində uğur qazanan xanımlarımız var. Biz onlarla öyünürük, fəxr edirik. Və bu uğurlar bugün də davam edir müxtəlif sahələrdə. Elə günə uyğun olaraq, aktual mövzularda da xanımlar özlərini göstərirlər. Məsələn. Bu ilə onlardan biri də həm bizim birazdan qonağımız olacaq həmin xanımlardan biri və hazırda sujetimiz də olacaq bu qadın sürücü haqqındadır. Amma bu sürücü normal, yəni bizim kimi sürücülərdən deyil, o hətta təlim keçir, digər xanımları da öyrədir və bunu ustalıqla bacarır. Bax, bu çox maraqlı gəldi. Həmçə skeptik yanaşıram bu məsələyə, incinməsinlər. İstəmirsən ki, xanımlar öyrətsin. Yox, istəyirəm ki, xanımlar sürücülər. Özləcə konsentrasiya məsələsi vardı, amma görünür bu sahədə də elə inkişaf gedib ki, hətta təlim keçən xanımlar da var, avtomobil təlimi, baxaq. Sevda Bayramova 6 ildən çoxdur ki, xanımlara sürücülük təlimi keçir. Deyir ki, qadınlarla işləmək həm səbir, həm də diqqət tələb edir. Buna görə də işinə iki qat məsuliyyətlə yanaşır. Maşın sürməyə həvəsim çox idi. Özüm 13 ildir maşın sürürəm. Öz işimdən məmunam. O deyir, hər dəfə təzə insanlar tanıyıram, maşın sürmək yürü gədirəm. Hər cürə deyir, tələbələrim olur, kaprizində olur. Hərə bir xəsiyyətlə gəlirlər. Təzə gələndə çox qorxurlar. Mən onlarda özgüvən yaradıram, aşa salıram. 10 dərsə, 15 dərsə sərbəst sürürlər. Problem olmur. Müsahibimizin sözlərinə görə, əvvəllər qadınların sükan arxasında olması yaxşı qarşılanmasa da, indi belə hallara daha az rast gəlmək olar. Amma hələ də xanımların avtomobil idarə etməsinə öyrəşməyənlər var. Bir az təzik göstərirlər kişilər, siqnal verirlər. Ancaq ki, fikir vermirik. İndi onlar da gərək hörmət eləməlidirlər. Başa düşən kişilər də var ki, yol verirlər. Başa düşməyənlər də var. Onda da ki, biz özümüzü müdafiə edirik, çıxırıq. Sürücülüyü öyrənən Səda Həsənova isə bu məsələyə başqa tərəfdən yanaşır. Deyir ki, təmkinli və səbirli olmağı bacaran hər bir şəxs avtomobil idarə edə bilər. Valla, məncə bu individlərlə bağlı bir şeydir. Mən özüm, məsəl ki, uzun illərdir velosiped sürürəm və mən velosiped sürə-sürə hədsiz çox yolda dəhşət əsəbləşirəm. Yəni, bu çoxluq kişi sürücülər olduğuna görə adi dönmə hərəkətli pavarotipi yandırmama, məsəl üçün, çox primitiv bir şeydir. Mən dəfələrlə bunu görürəm və mənim sürməmə də mani olur da, velosiped sürməmə baxmayaraq eyni yolu gedirik. Ona görə mənə elə gəlir ki, bu məsuliyyətlilik məsələsidir və şəxslərə aiddir, kişi qadının ayrı seçkiliyinlə bağlı deyil. Sevda Bayramovanın özünə peşə seçdiyi bu iş kimi bir çox sahələr cəmiyyətimizdə kişilərə məxsus sektorlar hesab olunur. Lakin belə nümunələr nadir olsa da, qadınların hər bir işdə uğur qazana biləcəklərini bir daha sübut edir. Asiman Aslanova, Emin Tağıyev, Gönçəgül Kamalqızı, Tele Səhər.